Qubar oyunu Sınav Qışlaq kəndində 12-14 sentyabr 2022-ci il tarixlərində düşmən təxribatının qarşısının alınması zamanı şəhid olmuş müddətdən artıq həqqi hərbi xidmət hərbi qulluqçusu Həsənov Ümid İlqaroğlunun anım mərasimi keçirilib. Mərasimdə rayon icra hakimiyyətinin məsul şəxsləri, şəhid ailələri, qazilər, şəhidin döyüş yoldaşları və kənd sakinləri iştirak ediblər. Mərasim iştirakçıları əvvəlcə kənd qəbristanlığında şəhid Ümid Həsənovun məzarını ziyarət etmiş, daha sonra isə il mərasimində iştirak etmişlər. Qeyd edək ki, şəhidliyindən sonra Ümid Həsənov Azərbaycan bayrağı ordeni və Vətən uğrunda medalı ilə təltif olunub. Sonda şəhidin anası onlara göstərilən diqqətə və qayğıya görə ölkə başçısı cənab İlham Əliyevə və birinci vitse prezident Mehriban xanım Əliyevaya təşəkkürlərini bildirir. Vilayət Əkbər Elçin Şuşalı Qafqaz TV üçün.